Sabiq deputat Hüseyin Balamir Əlamov məlum video qalmaqalı ilə bağlı yeni açıqlama verib. O bildirib ki, əslində heç də hamının başa düşdüyü kimi qeyri-əxlaqi hərəkət etməyib, əli ilə xanım köməkçisinə bilməyərəkdən toxunub. Bu haqda Hüseyin Balamir Əlamovla danışan Təzadlar qəzetinin baş redaktoru Asim Mərzili sosial şəbəkədə yazdığı qeydində bildirib. İndicə Hüseyin Balamir Əlamovla danışdım. Bir daha o qalmaqallı hadisəyə dair mövqeyimi soruşdum. Bu, Facebook istifadəçiləri onu əməlli başlı çaşdırıblar. Hüseyin Bala müəllim mənə bir resept kağızı göndərdi. Sən demə bir müddət imiş ki, gözündən müalicə alırmış, yəni uzağı görmə pisləşib, eynəksiz ətrafı tor görür. Konferans zamanı isə o, əlini atıb köməkçindən çıxış mətnini istəyirmiş, əli ilə həmin kağızı axtarırmış. Bunu da mərdəmazarlar video qeydə alıb, sosial şəbəkələrdə pis mənada yayımlayıblar. Məsələ belədir. Hüseyin Bala Mirəlamov daha əvvəl verdiyi açıqlamada videonun şantaj xarakterli olduğunu qeyd etmişdi. O mənim qızım yerindədir. Ayıbdır, sadəcə ayıbdır. Məni şantaj etdilər. Bu universitetdə konferans zamanı olub. Videonu yayan adamlar tapılmalıdır. Xatırladaq ki, Hüseyin Bala Mirəlamov məlum video yayılandan sonra Neft və Sənaye Universitetindəki kafedra müdürü və YAP Xətai rayon təşkilatının sədri vəzifəsindən azad edilib. Eyni zamanda YAP sıralarından da xaric olunub.